Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ermənistan mətbuatında Başnazir Nikol Paşinyanın 24 il əvvəl 11 fevral 1998-ci ildə Molorak qəzetində dərc olunan məqaləsinin sürəti yayılıb. Amiya az xəbər verir ki, ermənilər və azərbaycanlılar xoşbəxt xalqlardır başlıqlı məqalədə Nikol Paşinyan 20 yanvar hadisələrindən bəhs edib. Bildirilir ki, həmin məqalədə Paşinyan günahsız Azərbaycan qurbanları yazıb. 20 yanvar hadisəsinin günahkarı kimi keçmiş SSRİ imperiyasını günahlandıran Paşinyan məqaləni aşağıdakı cümlə ilə bitirib. 20 yanvarda mən də 1990-cı il Bakı qurbanlarının xatirəsini bir dəqiqəlik sükutla yad etdim. Başa düşürəm ki, Bakıda, Sumqayıtda, Şamyanda, Fərqanədə, Adanada və 1915-ci ildə Qərbi Ermənistanda baş verən qırğınların səbəbkarı eyni əldir. Qeyd edək ki, Ermənistan müxalifəti Nikol Paşinyanı 24 il əvvəl yazdığı bu məqaləyə görə sərt tənqid edərək onu xəyanətə ittiham edirlər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.